Salam xanımlar, sabahınız xeyir, gününüz uğurlu olsun inşallah. Necəsiz əziz bacılarım, inşallah yaxşı olarsınız. Çox şükür, biz də yaxşıyıq. Səhər günün aynanı sildim, videoda da var. Bugün yağış yağır. Soyuq bir gündü, aynalar ujə getdi. Bu arada əziz bacılarım, elə başlıq başlayarkən videonu bəyənib, mənə dəstək olmağı unutmayın, bəyənilərimiz çox az olur. Bu da sildiyim aynalar. Hazırdır. Yağış yağır. Axşama yarpaq dolması hazırlayıram. Yenə dırnaqlar qapqara olacaq. Deyiblər, limon sürtərsən. Bir çox xanımlar yazmışdı, sağ olsunlar ki, limon sürtsən qalmaz. İnşallah qutarım. Sürtüm görüm necə alınır. Limon da var evdə. Qutaran kimi gərək sürtüm görüm ağardırma. Başlayayım biçməyə. Sizə nə göstərim? Dolmaların uzunluğuna baxın. Bir də yarpağı göstərim. Ən sevdiyim yarpaq. Buna baxın. Yarpağın böyüklüyünə baxın. Ən zəhləm gidən şey bu yarpaqların balaca-balaca olmağıdır. Balacalar da var düzdür belə. Amma biraz da burada yarpağım var. Amma belələri də var. Superdir. Yarpaqlar belə böyük-böyük çıxanda elə bir gözümə şıx gəlir də. Burada baxın. Açıq yığmışam hamısını qazanın başına. Bunların gözəlliyinə baxın. Canım mamam yek-yek eləyib hamısını. Daha doğrusu rayonda ucudarı yetişdikcə mama elə bir ucudan götürüb şey eləyibdir. Bizdə də qara üzümdür. Yarpaqlar da belə qişək yek-yek nazik-nazik olur. Yəni belə nazikdir yarpaqların üzləri də. Böyük sərt yarpaqlar deyil. Dolmanın iriliyinə baxın. Super. Qızlar ümumi aylıq bazarlığa getmişdik. Belə bir dənə meyvə tərəvəzliyi aldıq. Uşaqlar cips istəmişdi, ondan aldım. Sonra qızım üçün səhər yeməyə bu popkornlardan aldım. Açıqları var idi. Dedim bu səfər də açıq alaq, bu səfər də onu yoxlasın görək. O necədir? Açıqlar belə firmalarınkindən daha ucuz gəlir. Sonra belə konfetlər aldıq hərəsindən biraz-biraz. Bunu yoldaşım xoşlayır. Bu konfetləri uşaqlar görəndə deyir ki, mama deyir, yenə niyə qoca arvad konfetləri alıbsız? Deyirəm, bala konfetin qoca arvadı olur ki, hə deyir, bunlar qoca arvad konfetləridir. Biraz belə marshmallow götürdüm onlar üçün. Bunu yenə yoldaşım götürüb uşaqların sözü olmasın. Qoca arvad konfetləri. Ancaq istəyirlər ki, belə konfetlər alaq. Bunların zövqünə uyğun sorma konfetlər. Sonra bu ağızda partlayan konfetlərdən götürdüm, şokoladlardan. Xəzər çay götürdüm, çayımız qutarmışdı. Sonra bu konfetdən götürdük. Keçən səfər qızlar, xalam qızı gedəndə baxıram ki, bunu endirimə qoyublar. 9 manat, 12 manatdan 9 manata düşüb. O kala Tayqada 5 manat 10 qəpikdir. Deyirəm, doğrudan da hər market kimin ağılına necə buyurur, elə də qoyur da. O dəhşətə gəlmişəm, orada görəndə ki, 12 manatdan 9 manat neçə qəpiyə düşüb, güya ki, indirimdədir. Qısa bu səfər bu yağdan götürdüm, düzü gərək heç işlətməmişdik. Elə satıcı məsləhət gördü, kilosu da 14-15 manat idi deyəsən. Götürdü. Görək bu necə olur, nə bilim dedi, joksat vermir, yəni yaxşı yağdır, götürdük. Bunları da peçinyələr üçün götürdüm, arada uşaqlara peçinyə bulku hazırlayıram. Bunu da istifadə etmək üçün, sonra belə Holland pendiri götürdüm. Uşaqlara pizza söz vermişdim, daha doğrusu hər dəfə aylıq alınanda götürürəm. Hər ay bir səfər pizza pişirir, çalışıram ki pişirim pizza. Pişirməyəndə deyirlər ki, kənardan sifariş edək. O da kənardan sifariş edəndə də bilmirsən nə olur, necə olur, hansı sosiskadan, kalbasadan istifadə edirlər. Ona görə elə deydim özüm həmişə, yəni yoldaşım da deyir ki, özün onsudan pişirə bilsən də. Aparıb 7-8 manatı, daha doğrusu 7-8 manat da olmur. Bir orta boy pizza 12-13 manat olur. Deyir ona verdiyimizə elə bir dəfəlik 15 manata bütün ərzaqları alarıq. Özüm pişirərsən, qızlar hava dəhşətli dərəcədə çöndü, dəhşətli dərəcədə yağış yağır, soyuqdur. Bu arada videonu bugün montaj edib, bugün də yayımlayacağım.
Çox pis yağış yağır bayırda. Safetka götürdük. Olmazsa olmazımız tuvalet kağızı. Bir de kızlar bu süngerden götürdüm. Qeşək böyük böyükdü. Məndə belə bir takıntı vardı. Gerek sünger böyük olsun. Əlimin içərisində itməsin. Baxdım o birisilər. Məsəl üçün 10 dənəsi 2 manat idi. Bunun 5 dənəsi 2 manat neçə qəpik idi. Dedim eybi yoxdur. Əsas odur ki ürəyimcə olsun belə. Keçmişdə də baba süngərlər kimi olsun da maçalkalar kimi olsun. Onu götürdüm. Sonra bu şampundan keçən səfər də almışdıq. Xoşumuza gəlmişdi. Bu səfər də aldıq. Qızım deyir ki, bu deyir mənim saçım deyir, qoymur şişməyə. Normal saçlar üçündür. Sonra yoldaşım Head & Shoulders götürdü. Özümə belə bir nəmləndirici krem götürdüm. Arkonun kremini, zeytinyağlıdır. Nə bilim, içində çox yağlar var. Dedim, götürüm, görüm necədir. Mənim dərim çox dəhşət qurudu. İstifadə elədim, dartılmır dərim. Yəni, qəşək kremdir, pis deyil. Sonra İran şampunundan götürdüm. Allah hər kəsə alım gücü versin, qızlar. Hər şey çox bahalaşıb. Sonra belə şıpıl vişilkalar götürdü. Şıpılqayı özdə 1.25 qəpiyə idi. Belə spirt götürdüm, kandilini qarışdırmaq üçün. Tortlarda istifadə edirəm kandilini, onu da spirtlə qarışdırıram. Bu arada tipi spirt haram deyil, onu da öyrəndim. Sağ olsun evimdəki Gündər bacım yazdı ki, tipi spirt haram getmir. Sonra vazgeçilməzimiz Rexona götürdüm. 5 manat neçə qəpik idi bu da. Onu da başqa yerlərdə görürəm. 6-7 manata. Şam götürdük, arada bir işıqlarımız sönür. Sonra qızlar neçə səfər idi buna baxırdım. Ürək eləmirdim marketdən götürməyə. Belə bir blender götürdüm. Mərcini zadı qarışdırmaq üçün. O da 16 manat idi. Yoxladıq orada aldım. Maz götürəsiydim. Yoldaşım bir dənə götürüb. Mən də 2 dənə götürmüşüm. Evdə açıb baxıram ki, 3 dənə maz var. Deyirəm, niyə 3 dənədir maz? Deyirəm, sən maz götürmüşdün. Deyir ki, hə, bir dənə götürdüm. 2 dənə də mən götürmüşəm. Ayrı-ayrı atmışıq səbətə. Xəbərimiz olmayıb. Sonra oğluma bir dənə corab götürdük. Qəşək qalın corabı idi. Sabun götürdük. Sonra limon sıxan yox idi. Yoldaşım limon sıxan götürdü. Məndən olsa götürməzdim. Bir də belə böyük bir organizer götürdüm. 15 litrlikdir deyəsən bu da. 4 manat 80 qəpiyə. Artıq qalan ərzaqları, nə bilim, makarondur, düydür, vermişildir. Belə ya peso qızadı doldururam. Bankalara artıq qalanlarını bunun içərisinə qoymaq üçün. Belə çəkəndə şkafda su yürməyə qoymuram. Adi gözünə qoyuram. Çəkəndə hamısı gəlsin. Görüm elə nə var, nə yox içərisində. Qızım puding istəmişdi. 2 dənə şokoladlı puding götürdük. Sonra mənim vazgeçilməzlərim. Qabartma vanil götürdüm. Arasından 12-12 götürdüm. 2 dənə səfər paçka ilə almışdım. Paçkası qutardı. Sonra biraz toyuğun döşətini götürdüm. Uşaqlar toyuq kotletini sevir. Sonra qarçısa. Belə qatıqlar endirimdə idi qızlar. 700 qramlıq, 700 demək, yadımda deyil neçə qramlıqları. Biz məhlədən 1 manat, bir bankasını 1 manat 40 qəpiyə alırıq. Bunun belə 2 dənəsi, 1 dənəsi 1 manat 80 qəpiyə idi. O birisi də üzərində hədiyə idi. Demək, götürək, yoxlayaq, görək necə olur. Sonra yoldaşım badımcan kürüsü götürdü. Uşaqlar ayran istəmişdi. Onlar üçün ayran götürdük. Oğlumun şokimokisi səhərlər ancaq şokimoki yeməyi xoşlayır. Nə qədər tərk etmək istədim. Şor, qaymaq, nə bilim, başqa şeylər aldım. Yaxın qoymur. Bir-iki dəfə yiyir. Sonra deyir ki, yox, bu nədir? Mən şokimoki istəyirəm. İstəmir onu. Sonra finalın yağını götürdüm. Bir də ki, sosiska kalbasa dediyim kimi uşaqlara pizza pişirmək üçün götürdüm əsas. Biraz da artıq götürdü ki, səhər yeyərlər. O da ki, mən xoşlamıram. Nə sosiska xoşlayıram, nə kalbasa xoşlayıram. Arada biraz iyisi gəlir, qoxusu gəlir. Ağzıma bir dənə atıram, yenə peşman oluram. Həm də ki, mədəm də götürmür düzü gərək. Bir damcı ağzıma alan kimi mədəm qaynayır, köp verir, belə deyim də. Da bilmirəm, o da nədəndir. Ona görə heç xoşlamıram. Bu arada xanımlar, yaxındırsa, yəni bir nə qədər yoluna yaxın yaşayırsınızsa,
Məsləhətlidir Tayga Market, həm qiymətlər çox uyğundur, həm də ki dindarların şey mağazasıdır. Elə yəni donuz əti zat bir elə olmur kalbasaların tərkibində. Hətta içki də reyonu yoxdur. İçki satmırlar, spirtli içkilər satılmır. Qiymətlər də uyğundur. Başqa yerlərə dediyim kimi baxıram. Görürəm ki, güya ki endirmə qoyublar məsəl üçün Rexona olsun. Baxıram endirmə qoyublar 6.99-dur. Nə bilim 7 neçədən düşüb. Ya Niveyadır. Amma Tayqada onun qiyməti, öz qiyməti 5 manat neçə qəpikdir. Qızlar bir tane de belə qab götürdüm. 15 litrlik. Dedim artıq qalan şeyləri, makaronu, nə bilim, nəyinsə artıqlarını bunun içərisinə yığaram. Qaba qoymadıqlarını. Bu da 4 manat 80 qəpiydi. Artıq nə var yoxsa, işte, hansını çıxartdım. Arasından bir qarşılaşları. Gerek de iki dana götürerdim. Ben götürürsem. Şöyle baksam ki bunlar da çok güzeldi şimdi. Masaj evde sıkıntı ola ola arkadan haberin olmayıp bir dana da götürmüşler. Bundan var imiş evde. Daha doğrusu bu var imiş. Şimdi de bu artıkları koyarım. Bir tane süfra düzü var. Lobya var. Bunu da bankaya tökməmişəm. Əslində içəridə bankalara tökdüyüm çox şey var. Amma bankalar çox yer tutdu. Hərəsinin də dibində biraz-birazdır. Ona görə istəmədim daha bankaya tökdüyüm. İki banka doldu. Məsəl üçün bu banka var. Baxıram, içində nalə bankası var. Dedim, heç olmasa bunu çıxardım. Buna doldurum. Demeye çalıştığım buydu bankalar. Hadsiz çoxdur. Böyle baksam bir ərzaqdan iki yerde var. Ayrı-ayrı qurutmuşuq, ayrı-ayrı koymuşuq. Sonra da birleştirmemişim. Qalıb belə. Buralarda silib təmizləmişim deyə. Tökləndi və içsən tökləndi. Gündə nazik, uzun-uzun ya bunlar kimi, ya bunların yarısı qədər belə qablar alsam daha yaxşı olar. Yeri də az tutarlar. Çünki bankanı qoymuşam balaca-balaca bütün şkafı tutub. Şkaf da hündür şkafdır. Ona görə belə qablar mütləqdir. Bulqur var, bu da düşüb arxaya, heç xəbərim olmuyor. Trend yoldan o qablardan bulmaq istəyirdim. Yəqin ki görmüş olarsınız. Ləman bacı vurmuşdu. Dedim ki yoldaşımın adına açaram. Azərbaycana ilk vuruş. Onun adına vuraram. Mən tərpələnə qədər bağlandı. Bunların Azərbaycana gəlişi bağlandı. Dedim ki ağır olar da. Bunu piləmi Azərbaycanla vuraram. Haradasa 60 TL zat ancaq şirkətə ödəyərəm. Hətta ilk vuruş pulsuz idi. İndi Azərbaycana çatdırılma da 100 TL olur. Bunlar da gəlmir. Sultan düyüsü aldım. Düyünün iyisini heç xoşlamıram da. Sıçan iyiləmir. Heç xoşlamıram. Bunlar da məndə 4 dənədir.
Əvvəl bizim marketə gedirdik. Hər ay bir dənə alırdım, bir dənə götürürdüm ki, həm büdcəyə belə ağırlıq olmasın. Hərəsində bir rəng götürmüşəm. Qırmızısı var, göy var, sarısı var, şəffafı var. Daha ora getmirik deyən, getdiyimiz yerdə də bunlardan yoxdur. Götürə bilmirəm. Çayımız qurtarmışdır. Bir dənə Xəzərin çayından götürdüm onda. Şeylər böyük böyükdür deyə bundan götürürəm. Daha da bir şəngdir. Demək istədiyimi gördünüz. Qartıqları. Bir də bu testdən istifadə edirik. Qəşək dadlandırır bu da. Bunda altını skotlamışam ki, altından tökülməsin. Elə hər səfər aldıqda bunun içərisində qarışdırıb elə istifadə edirəm. İstədim yumru günü bankaya qoyam, baxdım ki, tutası deyil, dedim buna qoyam, heç olmasa. Qabalana qoyam. Əslində getdiyimiz marketdə olsa qalq göstərirəm, amma getdiyimiz yerdə yoxdur. O bizim marketdə bizə çox uzaqdır, yəni daha doğrusu avtobus getmir, gərək iminlə ona yətirir. Maşınla gedək, şəxsi maşınla. Belə daha gözəl oldu. Ən azından belə çəkib çıxardaraq baxaram ki, içində nə var, nə yox. Məndə işqaplar dərindir. Bir də görürsünüz, orada da tava dəstimin qabı var, qutusu var. İstər-istəməz böyülünə başına düşürdük ya onun. Arxasına düşür, görmürəm. Elə bunu aldım ki, çəkib çıxardıram suyurma kimi, baxaram ki, el içində nə var yəni. 5 kiloluq pisok götürmüşdük, gətirdim, onu da doldurum. Bankada. Zarətkam da yoxdur, telefonu taxmışam zarətka. Yığa-yığa dedim, həm işimi görüm, həm biraz video çəkeyim, həm də ki, özümdə vlog izləyirəm. Qızlar banan qabıqlarını yenə qoymuşdum güllər üçün. Bir də dünən kartof qaynatmışdım. Onun suyunu da gətirdim, bunun içərisinə tökdüm. Neçə gündür güllərə də su vermirəm. Bir iki gün olar. Dedim, biraz dibləri tam qurusun. Qışda belə tez-tez verməyim. İndi onu verəcəm. Tam quruyub dibləri. Güllərim də arta-arta gedir. Fikir verim, buralardan təzə zoğlar çıxıbdı. Bir də mum dibi yaxşı qurumur. Bu da su sevmir deyə. Bu da qəşəkdir. Bunun da dibi biraz quruyan kimi yarpaqlarını saraldır. Bir də ki, fikir verin, yenə saralıb. Bir də ki, qaranlıq yerə qoyanda saralır. Qızlar, bunun da çıxmadı gül. Onun əvəzinə baxın, başqa yerlərdən çıxıb bu gülüm. Buradan çıxıb, sonra buralardan çıxıb. Gərək bunları bir çıxardım, kökünü zaddı buna basırım. Bu gülüm də qəşəkdir. Bunun da təzə zoğları çıxıb. Qızlar, sizə nə göstərim? Verdiyim o drojdu su, bu banan qabıqlı sular hamısı təsir edir. Baxın, bunu mən içəri gətirəndə 2 dənə yarpağı var idi. 5 dənə də şıx vurur. Bu yarpaq təzə çıxdı. Bir də ki, buradan da baxıram ki, yonunu çevirdim bu yana ki, şeyə yapışmışdı, pəncərəyə belə yapışmışdı. Biraz kənardan çəkim, yönünü çevirdim ki,
bu bəri tərəfə gəlsin, düzəlsin, zoğu əyili bu cübü buradan əyilmişdi. Baxıram ki, təzə yarpağı çıxıbdır. Yəni, o suların xeyri düşübdür. Qışdı, əslində güllər yayda çoxalır, yayda böyüyür. Amma vitaminli su verdiyimə görə qışda böyüyüb. Şimdi mən yenə vitaminli suyumu səsim getdi. Dünən bir dənə də belə səbət aldıq. Organizer, meyvə tərəvəz üçün. 9 manat idi. Şunu gəldi götürdüm. Bizim meyvə zat qoymaq üçün geçəng olar. Hər yerinə də qiymətini yapışır. Məndə əslində kartof soğanlıq var. Yoldaşım 3 manata almışdı. Dedim o ilə şkafın içərisində durar. Bunu da patalyan maşının bölgünə qoyacağım. Yanına qoyacağım. Orada mənə boş yerim var. Hazırladım 4 tane de böyle buraları için probkaları var. Bunlar da geçekti. Hem sıkmağı koymuyor, yoksa böyle koymuyor bu. Hem de ki görüntüsünü yaxşılaştırır. Qara qara görünür. Elimi buraları ağrıdı vurmaqdan. Geçek oldu. Böyle bu şekilde. Tam görünür mü? Hə. Bu şəkildə. Qızlar, məndən tez-tez sobamı soruşurdunuz və gördüyünüz kimi sobam oradadır. Balaca sobalardandır, börəkçidir. Firması da qorana baxın. Hə, Lüksel'in börəkçisidir. İstəyirəm inşallah özümə meyvəliçi şeylərdən götürüm, sobalardan götürüm. Çox şükür borcumu verdim, qutardım. Siz hansı sobalardan işlədirsiniz qızlar? Ən çox da tort pişirən bacılarım bilirəm çoxdur, izləyirlər. Hansı soba yaxşıdır? Həm münasib qiymətli istəyirəm, həm də ki biskviti qışə şişirtsin. Tək biskvit deyil, digər mayalı xəmirləri də gözəl pişirib çıxara bilən. Bir dənə soba almaq istəyirəm. Hansı sobanı məsləhət görərdiniz? Siz hansı sobadan istifadə edirsiniz? Yəni mebelçi sobalardan, böyük sobalardan. Mən bu şeydə eləyirəm. Evi də hələ təmizləməmişəm. Yerlər səhər tezdən qalxmışam qızlar. Saatı deyim sizə. Saat 9:30-dur. Oğlum xəstədir, hələ o yatır. Qaynanam da yatıbdı. Səhər-səhər qalxdım elə. Hələ toz soranı yandırmamışam ki, onlar yatır. Onlar yatsınlar, qutarsınlar. Sonra evləri də təmizləyəcəm. Onlar qalxandan sonra elə dedim səssiz işlər görüm yavaş yavaş. Ərzaqları zadı yerləşdirdim. Axşam gedib gəlmişdik. Hə qızlar, söhbəti qoydum, hara getdim. Sizdə hansı sobadandır? Hansı sobadan istifadə edirsiniz? Həm qiyməti uyğun olsun istəyirəm. Elə məsəl üçün ürək istəyər boşalsın. Boşun sobalarını istəyərəm alım. Amma ki o çox bahadır. Bu dünən baxdım deyəsən kontaktdaydı. 1700 manat idi. Mən də istəyirəm, kreditdən götürüm, aydın aya yavaş-yavaş verim. Siz hansı sobalardan istifadə edirsiniz? Həm qiyməti münasib, həm pişirməsi yaxşı. Özdəki tək tort üçün istəmirəm də, həm də ki, dediyim kimi, mayalı xəmirlər də qəşək çıxarsın. Məsəl üçün, mən bu sobada pişirirəm, biskvitim köpmür. 6 yumurtanı da vursam eyni boyda olur, 8 yumurtanı da vursam eyni boyda olur.
Çünki tuxovkanın hündürlüyü azdı, bu məsafəsi azdı. Ona görə də şişirdib qaldırmır biskviti. Ona görə də istəyirəm, daha doğrusu çoxdan istəyirdim almaq. Sadəcə bu mebeli götürmüşdüm, onun borcunu ödəyirdim, onun pulunu ödəyirdim deyə. Ona görə almamışdım. Amma ki, bir 2-3 ildir istəyirəm alım. Amma yataq otağı mebelinə görə ertələmişdim. Dedim, birinci əsas yataq otağıdır, onu dəyişdirim. Sonra sobanı dəyişdirərəm. İndi də nəzərimdəki sobadır. Nəyə də peşman oldum. Yeni ildə bu şeylər, ərəfəsi, indirimlər vaxtı gedib götürmədiyimə peşman oldum. Dedim, gərək götürərdim. Sobanı faizsiz olardı. Sobamı da yaxından göstərim, budur. Orada güllərə su tökdüm indicə, onun yarpaqlarını sirkələdim, tökdüm yerə ki, üstündən təmizlənsin yarpaqları. İndi süpürəcəm deyə elə premo yerə tökdüm. Dedim, toz saranlayacağım. Bundan da sobam. Hansı sobanı məsləhət görərsiniz, xanımlar, siz hansından istifadə edirsiniz, nə alsam daha yaxşı olar. Özüm də qərarsızam. İlki model var ağlımda, amma yenə də məsləhət görəcəz. Yəni, siz də öz bildiklərinizi paylaşacağız. Rəylərə zəhmət olmasa yazın, hansı sobadan istifadə edirsiniz, hansından alım, hansı daha yaxşıdır, neçə ildə istifadə edirsiniz. İnşallah mən də almaq istəyirəm. Görün, bayram zadı nəsə olursa arada bu kontaktı, salitondu, faizsiz kredit verəndə elə girim kreditlə. Yəqin ki, yoldaşımın adını alaram, özüm işləmədiyimə görə. Amma yenə də faizsiz olsa daha yaxşı olar. Buna baxın. Ayna sildiyi bir yerdə gəlib. Hə, gəl. Gəl bura. Qızlar, Pasiyolkaya getmişdim. Pasiyolka Kirov bazarına. 99 nömrəli məktəbin yanıdır bura. Dediyim qiymətləri çəkim, sizinlə də paylaşım. Gördüyünüz kimi çox gözəl, rəngarəng bazarımız var. Nə axtarsam var. Deyirəm ki, İndi adam nə istəyir, tapa bilir də, hansı mövsümdə, hansı meyvəni istəyir. Ona görə heç bir bayramın da şeyi qalmayıb, gözəlliyi qalmayıb. Əvvəllər, məsəl üçün, apelsindir, mandalindir, ancaq bunlar bayramlarda olurdu, bayramlarda alırdıq. Bayramların da bir gözəlliyi var idi. Gözləyirdik ki, məsəl üçün, bayram gəlsəydi, stalitin edərdik, apelsin alardı, mamacil, nə bilim, mandalin alardı, başqa vaxtı da olmurdu düzü gərək. Nəm, bəlkə də Qazaxda olmurdu, yəni biz Qazax bazarından alış-veriş edirdik, mamacil. Bəlkə də orada olmurdu, nə bilim, amma mənə elə gəlir ki, olmurdu. Bəlkə də, nə bilim, bizdə vəziyyət zəif idi, kəsibçılıq idi, almırdıq, ancaq bayramdan bayrama alırdıq. Amma ki, onda bayramlar bir başqa idi, bir başqa gözəl idi. Apelsinin, mandalinin iyisi gələndə yeni il yadımıza düşürdü. Amma indi ilin hər mövsümündə mandalin, apelsin olur deyə, nə bilim, keyfimiz durulanda istədiyimiz vaxt stalitini pişiririk deyə, bayramların da dadı qalmayıb. Əvvəlki bayramlar başqa bir gözəl idi. Nə bilim, mənə elə gəlir. Yoldaşım da deyir ki, əvvəllər deyir, mandalin iyisi gələndə yeni il yadıma düşürdü. Yəni, elə yeni ildə yeyirdik deyə, mandalin iyisi yeni il demək idi bizim üçün. Doğrudan da bizim üçün də elə idi. Axşama uşaqlara pizza hazırlayıram. Yavaş-yavaş gətirdim. Ərzaqlarımı yığdım. Bunu da üstü qırılıb üşələrdi. Ona görə belə biraz çəkili fason görünür. Yəni, çəkili deyil, aldırmayın. Bir yumurta, maya, 2 xörək qaşığı pesok, haradasa 4 stəkan su, 2 xörək qaşığı zeytun yağı, 4-5 stəkan da un. Suyu birinci tökəcəm, bir də duz. Axırda su nə qədər un aparır, o qədər bundan istifadə edəcəm. Birinci mayanı hazırlayaq. Bu
Burada da oğlumla telefon davası edirik. Kızım hazırlıqdadır. Bu da ancaq istəyir ki, telefona baxsın. Neçə gündür də dediyim kimi qripdir, xəstədir deyə. Elə evdədir. Bütün günü elə istəyir. PUBG oynasın, telefona baxsın. Burada indi onun davası gedir ki, telefonu gətir, buraya qoy, baxma telefona. Sizdə də elədirmi qızlar? Sizdə də uşaqlar ancaq bütün günlərini telefonla mı keçirmək istəyir? Əvvəllər bilmirəm biz nə oyunlar tapırdıq, nə oynayırdıq, vaxtımızı necə keçirirdik. İndi telefonu da alanda deyir, nə eləyim, bəs dağarım mən. 6 dənə kündə elədim. Kündələrdə, 2-2 kündələrdir. Bir dənəsini də buraya qoydum, üstünü streçliyim. 15-20 dəqiqə qalsın, ona kimi içliklərini hazırlayaq. İnci hazırlıqdan gələn kimi inşallah hazır olar. Burada da bir dənə köməkçim var. Mən uşaq qalım, çıxanda nə var, o yağ var, fəzində uşaq qalım? Qarışıq, mən nə bilim, şey, nəli, nəli idi bu? Sucuqlu. Bunlar da az qalıb. Qızlar dediyim kimi 6 kündə elədim, 6 dənə halant peyndir elədim. Oğlum da orada peyndiri rəndəliyirdi. Pişirdim, çıxartdım. Tuxovkanın ən yüksək dərəcəsində 5-10 dəqiqə pişirdim, hazır oldu. Allah hər kəsin süfrəsini bol eləsin xanımlar, heç kimin gözü, heç kimin süfrəsində olmasın. Hər kəsin qazanı dolu olsun, hər kəsin qazanı qaynasın inşallah. Orqanayzerin şəkilini çəkdim, yoldaşıma atdım ki, bir içinin meyvəsi əksikdir. Sağ olsun, meyvə alıb gətirdi ki, içini doldur. Bir də karalyoku alıb, bunu da qoymadım, heç qoylası deyil. Nəysə xanımlar, məndən bu qədər. Hələlik, inşallah sevərək, bəyənərək izlədiyiniz bir vlog oldu. Sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.